Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Cəbrayıl rayonunda baş vermiş yol nəqliyyat hadisəsi ilə əlaqədar rayon polis şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb və istintaq aparılır. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupunun baş inspektoru, polis kapitanı Aslan Qiyaslı məlumat verib. Bundan əlavə, ötən gün baş verən qəzanın bəzi təfərrüatları ortaya çıxıb. Qafqaz İnfo İstinadla xəbər verir ki, Dövlət Sərhəd Xidmətinə məxsus UAZ-ın çırpıldığı yük maşını işğaldan azad edilmiş ərazilərdə yenidən qurma işləri ilə məşğul olan Kalyon RSY şirkətinə məxsus olub. Belə ki, ən saylı hərbi hissənin giziri 1995-ci il təvəllüdlü Pərviz Qaraşovun idarə etdiyi xidməti avtomobil Cəbrayılın Şükürbəyli kəndində hərəkətdə olarkən şirkətə məxsus olan və Ucar sakini 1963-cü il təvəllüdlü Etibar Muradovun sürdüyü Hovo markalı yük maşını qəfil onun qarşısına çıxıb. Nəticədə sərhədçilərin olduğu avtomobildə olan hərbçilər gizir. 1995-ci il təvəllüdlü Pərviz Qaraşov baş çavuş, 1998-ci il təvəllüdlü Elmir Abbasov baş çavuş, 1988-ci il təvəllüdlü Elşən Kərimov baş çavuş, 1985-ci il təvəllüdlü Bəhruz Nəzərov gizir, 1992-ci il təvəllüdlü Fariz Mürşüdov kiçik gizir, 2001-ci il təvəllüdlü Asif Dünyamalıyev müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar dərhal Füzuli rayon mərkəzi xəstəxanasına çatdırılıb. Tibbi müdaxiləyə baxmayaraq baş çavuş Abbasov Elmir sakit oğlunun həyatını xilas etmək mümkün olmayıb. Ötən gün Heydər Əliyev mərkəzində Yeni Azərbaycan Partiyasının 30 illiyinə həsr olunan tədbirdə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri, partiyanın idarə heyətinin üzvü Vasif Talbovun iştirak etməməsi sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Qafqaz İnfo İstinadla xəbər verir ki, bəzi iddialara görə Vasif Talbov tədbir keçirilən gün Bakıda olub. Hətta qeyd olunur ki, Talbov tədbirin keçirildiyi mərkəzə gəlib, lakin qapıdan içəri buraxılmayıb. Dünəndən sosial şəbəkədə sözü gedən iddia müzakirələrə səbəb olsa da, Yeni Azərbaycan Partiyası bu barədə heç bir rəsmi açıqlama yayımlamayıb. Qeyd edək ki, bir müddət əvvəl Naxçıvan Bankın Bakı şöbəsinin fəaliyyətinin dayandırılması ilə bağlı məlumat yayılmışdı. Xatırladaq ki, noyabrın 1-də Naxçıvan Muxtar Respublikasının Dövlət Təhlükəsizliyi Xidməti ləğv edilərək Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin Naxçıvan Baş İdarəsi yaradılıb. Məlumatlara görə bu siyasət davam etdirilərək yaxın vaxtlarda digər hüquq mühafizə orqanlarının da eyni qaydada ləğv olunub baş idarə kimi fəaliyyət göstərəcəyi gözlənilir. Bu arada həm ictimaiyyət, həm də ekspertlər tərəfindən Naxçıvanla bağlı aparılan son islahatlar dövlətçiliyin möhkəmləndirilməsi baxımından yüksək qiymətləndirilir. Vətəndaş İnkişaf Partiyasının həbsdə olan sədri Əli Əliyevə hökm oxunub və o 3 il 6 ay müddətini azadlıqdan məhrum edilib. Bu barədə hökm Sabunçu rayon məhkəməsinin hakimi Anar Rızayevin sədriliyi ilə keçirilən prosesdə elan olunub. İttihama görə Əli Əliyev onunla eyni kamerada saxlanılan başqa bir dustağı döyərək xəsarət yetirib. Partiya sədrinə qarşı Cinayət Məcəlləsinin 127.2.3 qəsdən sağlamlığa ağır zərər vurma, ümumi təhlükəli üsulla və ya xuliqanlıq niyyəti ilə törədildikdə maddəsi ilə ittiham irəli sürülüb. Qeyd edək ki, Vətəndaş İnkişaf Partiyasının sədri Əli Əliyev 2021-ci il noyabrın 30-da qəzaya uğrayan Dövlət Sərhəd Xidmətinə məxsus Mi-17 tipli helikopterdə sağ qalan polkovnik leytenant Emil Cəfərov və Kapitan Ramin Ədilovun xüsusi ittiham qaydasında şikayəti əsasında Cinayət Məcəlləsinin 147.1-ci maddəsində uyğun olaraq 5 ay müddətinə azadlıqdan məhrum edilib. Daha sonra Ədilovun şikayəti əsasında Yasamal rayon məhkəməsinin qərarına əsasən Əliyevə 5 ay həbs cəzası təyin olunub. Təqsirləndirilən şəxs barəsində əvvəlki cəza müddəti ilə hazırki cəza qismən toplanaraq ümumilikdə 6 ay azadlıqdan məhrum etmə cəzası seçilib. Sədr sonuncu dəfə Yeni Azərbaycan Partiyasının Binəqədi rayon təşkilatının sabiq sədri Ramiz Göyüşovun şikayəti əsasında məhkəməyə verilib. Əli Əliyev Cinayət Məcəlləsinin 148 təhqir maddəsi ilə təqsirli bilinərək 6 ay azadlıqdan məhrum edilib. Onun əvvəlki cəzaları birləşdirilib və yekun olaraq 1 il azadlıqdan məhrum etmə cəzası təyin olunmuşdu.
Tanınmış iş adamı Fərhad Əhmədovun Dövlət Təhlükəsizliyi Xidmətinin keçirdiyi əməliyyat zamanı saxlanıldığı bildirilir. Kütləvi informasiya vasitələrində verilən məlumata görə, saxlanılan Fərhad Əhmədovun istintaq idarəsində ifadəsinin alındığı qeyd olunub. Məlumata görə, iş adamı təqribən 10 saata yaxın istintaqdan indirilib. Daha sonra isə milyarderdən Azərbaycanı tərk etməmək barədə yazılı öhdəlik alınıb. Onun hazırda Göyçaydakı bağ evində olduğu bildirilir. İş adamı ölkəni tərk etməmək barədə yazılı öhdəliyi ilə əlaqədar evindən kənara çıxa bilməz. Həmçinin bildirilib ki, Fərhad Əhmədovun evində axtarış zamanı milyarderin şəxsi istifadəsində olan mobil telefonları və kompüteri də hüquq mühafizə orqanları tərəfindən götürülüb. Onun casusluq versiyası üzrə təqsirləndirildiyi və Azərbaycana qarşı topladığı informasiyaları xaricə ötürdüyü iddia olunur. Həmçinin illər ərzində Əhmədov pulun hesabına geniş informasiya şəbəkəsi yaradıb. Bu siyahıda tanınmış şəxslər, sənət adamları, ziyalılar və media rəhbərləri də olub. İddia olunur ki, artıq xüsusi xidmət orqanlarında Əhmədova məlumat verənlərin siyahısı da var. Hətta o şəxslərin adlarının açıqlanacağı bildirilir. Xatırladaq ki, ötən həftə yerli mətbuatda Azərbaycan əsilli Rusiyalı milyarderin evində və obyektlərində axtarışlar aparılması barədə məlumatlar yayılıb. Hadisə ilə bağlı hələlik heç bir rəsmi açıqlama verilməyib. Məlumat üçün bildirək ki, Fərhad Əhmədovun Azərbaycandakı əsas sərvəti Göyçaydakı Aznar meyvə şirəsi zavodudur. İş adamı 2022-ci il üçün Forbes-də Rusiyalı milyarderlərin siyahısında 1,7 milyard dollar sərvəti ilə 49-cu yeri tutur. Fərhad Əhmədov 2022-ci ilin aprelində Avropa İttifaqı və Böyük Britaniya tərəfindən sanksiyalara məruz qalan Rusiyalı zənginlərin siyahısında yer alır. Azərbaycanın gələn il İsrail, Albaniya və Keniyada açacağı səfirliklərinin Fələstində açacağı nümayəndəliyinin saxlanılmasına 5,9 milyon manat yönəldilməsi planlaşdırılır. Bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında Maliyyə Nazirinin müavini Azər Bayramov bildirib. Bununla yanaşı, onun sözlərinə görə parlamentin saxlanılması xərclərinin isə 4,1 milyon manat artırılması nəzərdə tutulub. Beləliklə, ümumilikdə 20 milyon manat əlavə xərc gözlənilir ki, bu da Naxçıvana dotasiyanın azaldılması hesabına baş tutacaq. Artıq bu məsələ Muxtar Respublikanın rəhbərliyi ilə razılaşdırılıb. Ermənistanın baş naziri Nikol Paşinyanın Qondarma Dağlıq Qarabağ Respublikasında müdafiə ordusuna ehtiyac qalmaması ilə bağlı fikirləri erməni cəmiyyətində ajiotaj yaradıb. Ermənistan mediası mövzu ətrafında Qondarma Qurumun Təhlükəsizlik Şurasının katibi Vitali Balasanyana sorğu göndərib. Sorğuya cavab olaraq Balasanyan bunları bildirib. Stat. Silahlı qüvvələrimiz buraxılmayacaq. Əksinə, ordunun müasir şəraitə uyğunlaşdırılması üçün struktur dəyişiklikləri aparılıb. Biz belə bir təkliflə çıxış etməmişik. Artsaq Respublikasının hərbi siyasi hakimiyyətinin vahid nöqteyi nəzəri silahlı qüvvələri nəyin bahasına olur olsun qoruyub saxlamaq, onları texniki cəhətdən müasir vasitələrlə təchiz etmək və döyüş tapşırıqlarını yerinə yetirən silahlarla təmin etməkdən ibarətdir. Statın sonu. Qeyd edək ki, oktyabrın 31-də Soçidə üçtərəfli görüş zamanı Paşinyan Dağlıq Qarabağda təhlükəsiz zonanın yaradıla biləcəyini və belə olan halda Dağlıq Qarabağın müdafiə ordusuna ehtiyacı qalmayacağını bildirib. İranda internetə giriş bloklanıb. Bu barədə Azad İran Telegram kanalı məlumat yayıb. Bildirilib ki, İranın represiv mollu hökuməti xalqın gecə etirazlarından qorxaraq bütün ölkə boyunca internetə girişi bloklayıb. Diplomatik pasportu olduğu bildirilən Liberiya əsilli Aberkan Samuel Kwame həyat yoldaşı və uşaqları ilə birlikdə ölkələrinə qayıtmaq üçün günorta saatlarında taksi ilə İstanbul Hava Limanına gəlib. Kwame taksidən düşüb bir neçə addım atdıqdan sonra ikinci qapının yerləşdiyi ərazidən 20 metr hündürlükdən özünü aşağı ataraq həyat yoldaşı və uşaqlarının gözü qarşısında intihar edib. Tibb və polis işçiləri hadisə yerinə gələnə kimi diplomata hadisə yerində ilkin tibbi yardım göstərilib. Bütün müdaxilələrə baxmayaraq Kwame dünyasını dəyişib. Hadisə ilə bağlı polis orqanları araşdırma başladıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, noyabrın 23-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Gün ərzində arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 10-14, gündüz 15-17 dərəcə, Bakıda gecə 12-14, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 756 mm civə sütunundan 764 mm
mm civəz tonuna yüksələcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 7-11, gündüz 16-21 dərəcə, dağlarda gecə 3-8, gündüz 9-14 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.